Yasamal rayonunda Yasamal Parkının yaxınlığında 9 mərtəbəli eksperimental layihəli binada 3 otaqlı təmirli mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Zahid Xəlilov və Akim Abbasov küçəsinin kəsişməsində 9 mərtəbəli eksperimental layihənin 9-cu mərtəbəsində. Ümumi sahəsi 80 kvadrat olan qanuni 3 otaqlı, ideal təmirli və bununla bərabər əşyaları ilə birlikdə satışa çıxarılan bir mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər Yasamal Parkına 2 dəqiqəlik məsafədə və Elmlər və İnşaatçılar metrosuna piyada 6-7 dəqiqəlik məsafədə yerləşir. Binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Videomuzu sonadək izləyin ki, qiyməti haqqında da məlumatınız olsun. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizdə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda. Zahid Xəlilov və Akim Abbasov küçəsinin kəsişməsində yerləşən 9 mərtəbəli eksperimental layihəli binanın 9-cu mərtəbəsində qanuni 3 otaqlı, yel çəkən, ümumi sahəsi 80 kvadrat olan 3 otaqlı mənzildir ki, bu mənzil sahibi əşyaları ilə birlikdə satışa çıxarılıbdır. Koridor, mətbəx, isti, poldur, şəkillərdən də hamısı aydın şəkildə görünür. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər Elmlər və İnşaatçılar metrosuna piyada 6-7 dəqiqəlik məsafədə yerləşir və bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir və hətta Yasamal Parkına 2 dəqiqəlik məsafədədir. Dəyərli izləyicilər, bu mənzilin qiyməti 210.000 manatdır. Sənədi kupçadır, mənzil əşyaları ilə birlikdə satılır. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.